Azərbaycanın tanınmış incəsənət xadimi rejissor Məhərrəm Bədirzadə vəfat edib. Biqaz Baku WS istinadən xəbər verir ki, bu barədə sosial şəbəkələrdə bildirilib. Əməkdar incəsənət xadimi Azərbaycan televiziyasının rejissoru vəzifəsində çalışıb. Məhərrəm Əlsəftəroğlu Bədirzadə 13 yanvar 1945-ci ildə Bakıda dünyaya göz açıb. Məhərrəm Bədirzadə 1969-cu ildən Azərbaycan Teatr Xadimləri İttifaqının üzvü idi. Mirzə Ağa Əliyev adına Azərbaycan Dövlət Mədəniyyət və İncəsənət Universitetində rejissorluq kafedrasının dosenti idi. Allah rəhmət eləsin.